Aparıcı Zaur Bəxşəliyev əməkdar artist Elnara Abdullayevanın qızının təhsil aldığı halda çalışmaması haqqında fikirlərinə münasibət bildirib. Zaur proqramında bildirib ki, qadına təhsil önəmlidir. Elnara xanıma deyirlər ki, qız işləməyəcəksə, niyə ona diplom aldınız? Vacib deyil qız diplomu işlədəcək və ya yox. Çalışacaq ya da çalışmayacaq. Allah hər bir qadına əl yox, əl çörəyi yetirsin. Hər bir qadının arzusudur ki, sağlam və sağlam düşüncəli həyat yoldaşı olsun. Qazansın, gətirsin, yesin, içsin, gəzsin, keyf etsin. Əylənsin, xoşbəxt yaşasın. Qadın keyfindən işləsin. Qazanıb özünə xərcləsin. Gətirib evi saxlayım düşüncəsi ilə çalışmasın. Amma təhsil vacibdir. Qeyd edək ki, aparıcı Ulvira Qarayeva verilişində qonaq olan zaman əməkdar artist Elnara Abdullayevaya qızı ilə bağlı qızın diplomu cehiz kimi aparıb. Onun yerində başqası oxusaydı cəmiyyətə qarışacaqdı. Başqasının haqqına girib sözlərini deyib. Müğənni isə ona diplom kiminsə çalışması üçün deyil, bütün qadınlara ər çörəyi arzulayıram. Ürəyi istəyirsə getsin çalışsın. Öz haqqıdır. İmtahan verib girib. Pulla onu ora qoymamışıq. Pul verib yerində otursaydı başqasının yeri olardı cavabını verib.